noyabrın 20-si Gürcüstanda keçirilən bodybuilding üzrə Muscle World Pro Qualifier yarışında mütləq çempion olan Sabir Kazımov Baku TV-nin qonağı olub. Azərbaycanda ilk dəfə olaraq pro karta yerlənən idmançı yarışla bağlı təəssüratlarını bölüşüb. Klassik fizik kateqoriyasında çıxış etdim. Öz boy və çəki dərəcəsində qalib oldum. Sonra isə 33 yarışma iştirakçısı arasında mütləq qalib seçildim və ProCard kazandım. Mən çıxış etdiyim NPC federasiyasıdır. Bu USA, yəni Amerikan federasiyasıdır. IFB deyil, iki cür federasiya var. IFBB, hansı ki Avropa üzrə çıxış edən imansılardır və NPC. Bu isə sırf Mr. Olympia'ya vəsika vermək üçün kesiləcək yarışlardır. 9 ildir, yəni ona qədər yarışmışam. Bu yarışda isə tam artıq əmin idim qalib olacağıma. Artıq professional arasında çıxış edə biləcəm, nəhayət ki. Ondan əvvəl pro kart olmayanda amator, yəni həvəskar idmançılar arasında çıxış edirsən. Bu idman növlərinə, bir neçə idman növlərinə məşğul olmuşam. Universitetdə birinci kursda, yəni çəkim çox az idi və hamı kimi istəyirdim biraz çəkiyim. Zala yazıldım, idman zalına, salonda və bir ay, iki ay artıq asıllıq yaranır. İstər-istəməz nəticəni, dəyişimi görəndən sonra yəni davam etmə məcburiyyətindəsən. Asan iş deyil, çünki deyərdim hətta ən çətin idman növlərindən biridir, çünki qidalanmanı, yuxunu, həyat tərzini sevirməlisən, yəni davamlılıq olmalıdır. Düşünürəm ki, hardasa azı 8 ay, 10 ay yaxşı nəticə görmək üçün, ən azı bodybuilder olmasan da, yəni sağlam fit bədənə sahib olmaq olar. Qidalanma biraz fərqlidir, sağlam, bizim heç mətbəximizə uyğun olmayan bir qidalardır. Daha sonra proteini yeməklər üstünü verməliyik. Mən 2014-dən bəri, yəni 5-6 il zaman lazım oldu ki, artıq özüm bəyənim, yəni bir formaya baxanda bəyənəsən. İnsanlar sırf bodybuilding-i çətin bir idman növü kimi baxmasınlar. Sadəcə belə deyim də, fiziki güc və görünüş deyil. Sağlam qərarlar vermək, psixologiyanı daha çox inkişaf elətdirmək, disiplin, deyərdim hətta disiplin, uzaq, pis vərdişlərdən uzaq olmaq və qidalanmaya fikir vermək, daima idman etmək, bunlar daha çox insanlara faydalıdır. Seminarlar gələcəkdə düşünürəm keçirtmək, az yaşlı insanları daha düzgün məlumatlandırmaq, insanlar idmana başlayanda necə, nə cür başlamalılar, yəni boşuna zaman itirməsinlər. Görünüşsə dəyişim kompleksli olan insanlar dəyişmək istəyirlərsə, həyat tərzlərini dəyişmək istəyirlərsə, məncə onun üçün bodybuilding-lə məşğul olmağa dəyər.